işgal altında olan bütün ərazilərimiz azad olunacaqdır və hər bir Azərbaycan vətəndaşının qürur mənbəyi olan o üçrəşli bayrağımız işğaldan azad olunan torpaqlarımızda dalgalanacaq. Sizinle dostum danışıram bir hərbiçinin həyatından, əldə silah postda duran bir hərbiçinin həyatından. Gecəsi gündüzü yoxdur, hər an, hər dəqiqə, hər şeyə hazırdır hərbiçi. Qanlı dağların başında gecə gündüz növbətdə durarlar. Ay ulduzlu, üç rəngli bayrağımın eşqi ilə vətənimizi qoruyarlar. Saatlarla danışsam da qəhrəmanlarımızdan, inan ki zamanımız yetməyəcək. Bu barizlərdən, çingizlərdən danışsam da dəstanımız bitməyəcək. Türk oğlu Türkəm mən, Turandır yurdum. Dost olana dostu qəlbi uzadıb dururdum. Düşməni tarix boyu titrədib sürücülərimizin səsi. Türk oğlu Türkəm mən və bundan qurur duyuram. La ilahə illallah Müslüman. La ilahə illallah, la ilahə illallah, la ilahə illallah. Yoxsulun yanında olan, kimsəsizin dostu olan, köməksizin köməyi olan bir Azəriyəm mən. Tariximiz təmiz bizim, getdiyimiz yollarda qalıb Koroğlumun, Babəkimin izi. Nəsimilər, nizamilər yurdudur bu yurt, bizlər əmanət. Biz də qorumalıyıq canımız, qanımız bahasına. Lazımdır sücayət. Biz də qorumalıyıq canımız, qanımız bahasına. Lazımdır sücayət. Azərbaycan Respublikasına xidmət edən O üçrəşli bayrağımız işğaldan azad olunan torpaqlarımızda dalgalanacaq. Bir hərbiçi həyatı idi gözlərimi dolduran. Köhnə bir rəsm idi, hər şeyi xatırladan. Əlində silahı vardı, gözlərində gülüşü. Gedərkən əlvida olmuşdu son sözü. Şəhadət mərtəbəsinə yüksəldi hərbiçi. Çox sevdiyi vətənin üçün canlı verdi hərbiçi. Üç rəngli bayrağım sən dalğanan, şəhidim sən rahat yat məzarında. Növbətdəyiz göz qırpmadan. Hərbiçi həyatı, bilinməyən bir dünya sanki. Şərəfli bir peşədir öncəlikli hərbiçi olmaq. Bu şərəfə layiq olmaz hər adam. Şərəfli bir peşədir hərbiçi olmaq. Azərbaycan güclü dövlətdir və Azərbaycanın güclü ordusu var. Gecəsi gündüzü yoxdur, tək dostu silahıdır hərbiçinin. And yeri ana vətən, getdiyim yoldan əgər geri dönməsəm ana məni gözləmə. Adım yaşad, unudulub getməyin. Rəsimlərim tək oğlum, unudulub getməyin. Tarix boyu icidlərimiz olub bizim, bir mübariz gedər bu gün, sabah da biri gələr. Saysız hesabsız can verdi şəhidlərim vətən üçün. Azərbaycan Respublikasına xidmət edən Zamanla tanıyacam, zamanla biləcəm. Həyata gözünü atan kimi baş ucunda bir mələyi görəcəm. O mələyin duası səni hər şeydən qoruyacaq, ana adlı bir mələk. Və bir gün böyüyəcəm, sən də əskər olacaq. Ata-babalarımızın bizə əmanət etdiyi bu bayrağı, bu torpağı və vətənini qoruyacaq. Namusunu qoruyacaq. Və bir gün igid olacaq, hər kəs sənlə fəxr edəcək. Ay ulduzlu, üç rəngli bayrağı hər zirvədə görəndə. Sənin də həyatını qələmə alıb yazarıq biz şərəflə. Hərbiçi həyatı deyə, ay ulduzlu, üç rəngli bayrağı hər zirvədə görəndə. Bir hərbiçinin həyatından danışdım mən sizlərə. Şərəfli bir peşədir öncəliklə hərbiçi olmaq. Bu şərəfə layiq olmaz hər adam. Şərəfli bir peşədir hərbiçi olmaq. Tanrı sizə yar olsun hərbiçi qardaşlar. Əldə silah postda duran şərəfli yoldaş. Tanrı sizə yar olsun hərbiçi qardaşlar. Əldə silah postda duran şərəfli yoldaşlar. Bir mübariz gedər bu gün, sabah da biri gələr. Saysız hesabsız can verdi şəhidlərim vətən üçün. Zahmet olmasa bir gürültü alkışlar. Çok sağ olun. Var olsun.